Ombudsman Səbinə Əliyeva Özbəkistanlı həmkarının dəvəti ilə Səmərqənd şəhərində insan, hüquq və azadlıqlarının etibarının müdafiəsi sahəsində birgə fəaliyyət və əməkdaşlıq mövzusunda keçirilən beynəlxalq konfransda iştirak edib. Səbinə Əliyeva konfransda çıxışı zamanı Azərbaycan Ombudsman İnstitutunun fəaliyyət istiqamətləri barədə geniş məlumat verib. Azərbaycanın beynəlxalq əməkdaşlığa xüsusi əhəmiyyət verdiyini bildirən Ombudsman, xarici ölkələrin ombudsmanları, milli insan hüquqları təsisatları və beynəlxalq İnsan hüquqları təşkilatları ilə ümumilikdə 20-dən çox əməkdaşlıq sazişi imzalandığını iştirakçıların diqqətinə çatdırıb.